Məşhur milyonçu və xeyriyyəçi Ağa Musa Nağıyev 1849-cu ildə Bakının Biləcəri kəndində anadan olub. Onun atası saman satmaqla məşğul idi. İbtidai təhsilini kənd molaxanasında aldıqdan sonra 25 yaşına dək atasına kömək edir. Elə həmin il atası dünyasını dəyişir. Ruhdan düşməyən Musa özünə kiçik bir dükan açır. Topladığı pullarla şəhərdə əllə işləyən kiçik bir zavod alır. O zaman Bibi Heybət mədənlərində bir-birinin dalınca fontan vuran neft bir çoxları kimi onu da milyonçu edir. Daha çox xeyriyyəçi kimi məşhurlaşıb Ağa Musa Nağıyev. Xalqının dərdinə sərinə yarayan, ehtiyacı olanlara əl uzadan bu insan həyatının mənasını millətinə xidmətdə görürdü. Milyonçu 1919-cu ilin mart ayında vəfat edir. Həmin tarixdən bir əsrə yaxın vaxt keçsə də Ağa Musa Nağıyevin xalqı yolunda gördüyü xeyirxah əməllər unudulmayıb. Bu fikir tanınmış mesenantın ölümünün 99-cu il dönümü ilə əlaqədar məzarı önündə keçirilən anın mərasimində səsləndi. 98 bina tikdirib, bugün 29 binasında inzibati idarələr yerləşir. Bu inzibati idarələr ki, elmə xidmət edir. Biri də ən başlıcası da onun şah əsəri İsmailiyyə binasıdır. İsmailiyyə binasında bugün akademiklərin yetişdirilməsində, alimlərin, görkəmli adımların yetişdirilməsində bu binanın böyük rolu var. Anın mərasimində çıxış edənlər bildirdilər ki, Ağa Musa Nağıyev zəhmətkeş, qəlbi xalqı üçün yanan, varını millət üçün sərf edən böyük şəxsiyyətdir. Orxan Qasımlı, Fərvan Eymanova, Mədəniyyət Xəbərləri.